Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində Ermənistan tərəfinin törətdiyi təxribat zamanı əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi məqsədi ilə araşdırmalar davam etdirilir. Bu məqsədlə Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən yaradılan işçi qrupu tərəfindən rayonun 6 kəndinə baxış keçirilib, ilkin qiymətləndirmə aparılıb. Tovuz rayonunu Ermənistan silahlı qüvvələrinin intensiv atəşə tutması nəticəsində həmin kəndlərdə yaşayan mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı tədbirlər haqqında dövlət başçısının imzaladığı sərəncamın icrası ilə əlaqədar aidiyyatı dövlət qurumları nümayəndələri və mütəxəssislər rayonun Ağdam, Dondarquşçu, Əlbəyli, Vahidli, Yuxarı Öysüzlü və Aşağı Öysüzlü kəndlərində ümumilikdə 61 fərdi ev və təsərrüfat sahəsinə baxış keçiriblər. Mütəxəssislərin rəyinə görə 6 ev və yardımçı tikili tam yararsız vəziyyətə düşüb və əsaslı tikintiyə ehtiyac var. Bundan başqa 15 ev və yardımçı tikili, habelə tövlələrə ciddi zərər dəydiyi, 40 ev və təsərrüfatda isə yüngül fəsadlar olduğu müəyyənləşdirilib. Bunlarla yanaşı, artilleriya atəşi nəticəsində fərdi təsərrüfatlara da ciddi ziyan dəyib. Kənd sakinlərinin 20-dən çox xırda buynuzlu heyvanı və 75-ə yaxın ev quşu tələf olub, qış ehtiyatı üçün toplanan 300-dən çox ot bağlaması yanıb, bir sıra vətəndaşların şəxsi avtomobilləri mərmi qəlpələrindən ciddi zədələnib, 15 evdə vətəndaşların məişət əşyaları və həyətyanı əkin sahəsi zərər görüb. Mütəxəssislərdən ibarət 3 qrup tərəfindən dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə də baxış keçirilib. Hazırda vətəndaşların evlərinə, yardımçı tikililərinə, şəxsi əmlak və əkin sahələrinə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə dəymiş zərərin həcmi və dəyəri qiymətləndirilir. Erməni qəsbkarlarının atdığı mərmilər nəticəsində evimi çox miqdərdə ziyan dəymişdir. O cümlədən mal tevləmi. Tövk can batmışdır, orada heyvanlarıma ziyan dəymişdir. İndi sağ olsun hökumətimiz, var olsun, həmişə qüvvətli, qüdrətli olsun. İndi gəlir çəkiliş aparıblar, mənim evimi ziyan dəyən ölçüdən miqdanın hamısını ölçüb biçiblər, bunu qiymətləndirirlər. Bax, bu gördüyünüz evin şüşələrini tökdü, dağıtdı, qəlpələr üstümüzə yağdı, yoldaşım yıxıldı, xəsarət aldı. Ona baxmayaraq evimizdə, eşimizdə, öz işimizdə, gücümüzdə heç yana getmirik. Prezidentimizə, ordumuza güvənirik. Səhər tezdən saat 6-ya qalmış, bax bu səhərdən də oturub çay içirdik yoldaşımla. Quzular anqırı tərəfə gedəndə yoldaşım getdi ki, quzuyu qaytarsın, mən də burada oturmuşdum. Elə onu gördüm ki, bir şey güyüyə-yeliyə gəldi. Düşdü, gördüm, öyün üstündən torpaqlar tökülür. Belə baxan, gördüm, evin arxasında toz, duman, tüstü, hamısı bir-birinə qarşı. İri çaplı nərmilərdən ateş açılmışdı, evin aynaları töküldü. Dəymiş ziyan tam müəyyən edildikdən və qiymətləndirmə aparıldıqdan sonra hökumət tərəfindən tədbirlər planı hazırlanacaq, fəsadların tam aradan qaldırılması ilə bağlı təkliflər Azərbaycan prezidentinə təqdim ediləcək. Ölkə prezidenti Cənab İlham Əliyevin 20 iyul 2020-ci il sərəncamına əsasən Ermənistan silahlı qüvvələrinin Tovuz rayonu istiqamətində intensiv atəş açmaqları nəticəsində fərdi yaşayış evlərinə, həyətyanı zonalara və o cümlədən kənd təsərrüfatı sahələrinə dəymiş ziyan tərəfimizdən araşdırıldı və aidiyyatı orqanlara təqdim ediləcəkdir. Qeyd edək ki, Azərbaycan 1-ci vitse-prezidenti, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva Tovuz istiqamətində erməni təxribatı nəticəsində şəhid olan 12 hərbçi ilə bağlı Heydər Əliyev fonduna tapşırıq verib. Şəhid olan hərbçilərin ailə üzvlərinin bütün qayğıları daim fondun nəzarətində olacaq. Artıq şəhid hərbi qulluqçuların ailələrinin sosial müdafiəsinin məşğulluğunun təmin edilməsi məqsədi ilə müvafiq tədbirlərə də başlanılıb. Vüsal Qaraca, Alman Məhəmməd Nəbiyev, Xəbərlər.